Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya Ukraynadakı əsəri ələ keçirərək bu ölkəni daha çöktürmək istəyir. Rusiya Çernobıl və Zaporojyedəki əsərdən sonra gözünü indi də Xmelnitski, daha sonra isə Rivnedəki əsəri ələ keçirməyə dikib. Görünür, Putin Ukraynanın bütün infrastrukturunu məhv etməkdə israrlıdır. Əlqərəz, yaxın günlərdə Putin Ukrayna hücumlarının şiddətini daha da artıracaq və bu, eyni zamanda xeyli sayda sivilin ölməsi deməkdir. İndi ən vacib hədəf maksimum sayda sivillərin Ukraynadan təxliyə edilməsidir. Nüvə silahından istifadəyə gəldikdə isə Lavrovun dediyindən belə hasil oldu ki, bu olduqca təhlükəlidir və nüvə sözünü daha çox dilinə dolayan qərb ölkələridir. Ancaq Qərbdən Rusiyaya qarşı hər hansı nüvə təhlükəsinin olacağı təqdirdə Kreml buna qarşı öz cavab haqqından istifadə edəcək.